Novruz bayramı ilə əlaqədar artan sərinləşin tələbatını təmin etmək məqsədi ilə Bakı Ağstafa-Bakı marşutu üzrə əlavə daha 9 qatar rejisi təyin edilib. Bu barədə Azərbaycan Dəmir Yolları Qapalı Səhmta Cəmiyyəti məlumat yayıb. Məlumatə görə 22, 23, 24, 25, 26 mart tarixlərində səhər və axşam rejisləri üzrə qatarlar Ağstafaya yəni, eyni zamanda geriyə hərəkət edəcək. Qatarların hərəkət cədvəli ilə tanış olmaq və bilet əldə etmək üçün 3w.ady.az saytına keçid edə və ya xod mobil tətbiqini yükləyə bilərsiniz deyə məlumatda qeyd edilib.